الحمد لله وحده، والصلاة والسلام على من لا نبي بعده، وأشهد أن لا إله إلا الله وأن محمد رسول الله. اللهم اشرح لي صدري ويسر لي أمري واحلل عقدة من لساني يفقه قولي. أما بعد، سيرة درسلرimizə davam edirik. İbn Əbil İzzə Əl-Hənəfinin Allah ona rəhmət eləsin bu müxtəsər qəsidəsindən və bu gün də 34-cü beytdən başlayırıq. Müəllif deyir: "Thumma ala saudata amda aqdahu fi ramadana thumma kana ba'dahu." Sonra 35-ci beyt: "Aqdu ibnati s-siddiqi fi shawali." Və burada Şeyx Əbdurrazzaq beyti yarımçıq burada saxlayır, çünki beytin ikinci tərəfi artıq başqa mövzuya aid olacaq. Və beytlərin də tərcüməsi belədir ki, sonra Ramazanda Səudaya əqd bağlayır, Səuda ilə əqd bağlayır, yəni ondan evlənir. Sonra ondan sonra isə Siddiqin qızı Ayşə ilə Şəvval ayında əqd bağlayır. Yəni birinci Səuda ilə evlənir, sonra Ayşə ilə. Allah onlardan razı olsun. Və Şeyx Əbdurrazzaq şərhə başlayaraq deyir: "Thumə alə səudətə hədə ətifə alə mə səbəq və qəd zəkərə fiyhə səb və qəd zəkərə fiyhə səbəqə vəfətə Xadicətə zəvcin nəbiyyə aleyhissalatu və sələm." Deyir ki, sonra Səuda ilə aqd bağladı, nikah bağladı. Burada bu özündən əvvəlki gələn beytə bağlıdır. Burada və yəni summa bağlamasından danışır ki, sonra, yəni nədən sonra, yəni bundan əvvəl zikr olunan hadisədən sonra, o da nədir? Xədicə anamızın, Allah ona razı olsun, ölümüdür, Peyğəmbər sallallahu əleyhi və səlləmin zəvcəsinin. Və hiyə zəvcətü ləti ləm yətəzəvvəcin nəbiyyü sallallahu əleyhi və səlləmə əleyhə qayrəhə ilə ən tufiyyət radiyallahu ənhə. Və sonra şeyx deyir ki, və o Peyğəmbər sallallahu əleyhi və səlləm o zövcəsinin həyatında onun üstünə başqa bir zövcə almamışdı. Yəni o vəfat edincəyə qədər Peyğəmbərimizin sallallahu əleyhi və səlləm tək zövcəsi idi, yəni Xədicə. Fəbədə vəfatihə bi fətratin yəsirətin əmdə aqdə alə səudətə və hiyə bintu zəmətə bini qeysinil quraşiyyə radiyallahu ənhə. Və Xədicənin vəfatından az müddət keçəndən sonra Peyğəmbər sallallahu əleyhi və səlləm Səudə bint Zəmə ibn Qeys əl-Qurəşiyyə adlı qadınla evlənir. Allah ondan razı olsun. Və kənət qabləhu ində Səkran ibn Amr radiyallahu anhu. Və Peyğəmbər sallallahu əleyhi və səlləmdən əvvəl bu Səudə Səkran ibn Amr adlı səhabinin zövcəsi olub. Allah ondan razı olsun. Və kənət hiyə və iyyəhu mimmən həcəru iləl həbəşə. Və onlar, yəni Səudə birinci əvvəlki əri ilə bir yerdə Həbəşəyə hicrət eləyən müsəlmanlardan olublar. Thumma ləmmə racaü ilə Məkkətə əqamə məəhə zəvcəhə fi Məkkətə ilə ən tufiyyə radiyallahu anhu. Sonra hicrətdən qayıdırlar Məkkəyə və bir yerdə yenə də yaşamağa davam edirlər. O vaxta qədər ki, həmən Səkran adlı səhabə vəfat eləyir. Və Nəbiyyü aleyhissalatu vəssəlamu təzəvvəcə bi Səudətə və əmdə aqdəhu aleyhə fi Ramadan qablə mühacərihi salavatullahi və sələmu aleyhi iləl Mədinə qeylə bi sənətəyni və qeylə bi sələsi sənəvat. Və sonra da deyir ki, Peyğəmbər sallallahu aleyhi və səlləm Səuda ilə Ramazan ayında evlənir və bu hicrət eləməmişdən əvvəl baş verir. Yəni Mədinəyə hicrətdən əvvəl Səuda ilə evlənir və bəzi alimlər deyirlər ki, 2 il əvvəl, bəziləri də deyirlər ki, 3 il əvvəl. Və min xasaisihə radiyallahu anhə ənnəhə əsrat biyəvmihə Ayşətə radiyallahu anhə isaran li hübbin nəbiyyə sallallahu aleyhi və səlləmə ləhə. Və Səudə bint Zəmənin xüsusiyyətlərindən odur ki, o Peyğəmbər sallallahu aleyhi və səlləmin Ayşəyə olan sevgisini bilərək
bildiyinə görə öz günündən Ayşənin xeyrinə, Ayşə üçün keçmişdi. Yəni öz gününü Ayşəyə hədiyyə eləmişdi. Bilirsiniz ki, Peyğəmbər sallallahu əleyhi və səlləm zövcələrinə yəni günlər ayırmışdı. Hərəsinin öz günü var idi, onların yanında qaldığı gün və bu zövcəsi, Səudə adlı zövcəsi də öz gününü Ayşəyə hədiyyə eləmişdi. Və zəlikə ənnəhə kəbirat indəhu aleyhissalatu və səlamu və əzəmə alə taləqihə fəəthərat ən təbqa məhu zəvcətən ləhu təhza bi ən təkunə zəvcətən ləhu salavatullahi və səlamu aleyhi fiddəril əxirə. Və bunu niyə görə eləmişdi Səudə radiyallahu anhə? Çünki artıq yaşı böyümüşdü, yəni yaşlaşmışdı və Peyğəmbər sallallahu aleyhi və səlləm onu boşamaq barədə fikirləşirdi, boşamaq istəyirdi və o da Peyğəmbər sallallahu aleyhi və səlləmin ahirətdə də zövcəsi olsun deyə öz gününü Ayşəyə hədiyyə elədi ki, Peyğəmbər sallallahu aleyhi və səlləm onu boşamasın. Çünki bilirsiniz ki, qadın kim, yəni bu dünyada hansı kişinin zövcəsi olarsa və cənnətə də girsələr onlar, cənnətdə də onun zövcəsi olacaq. Lakin əgər yəni həyatında Peyğəmbər sallallahu əleyhi və səlləm onu boşasaydı, artıq onun zövcəsi sayılmayacaqdı. Ona görə də bu səbəbi nəzərə alaraq, axirəti nəzərə alaraq bu hərəkəti eləyir. Thumma kana ba'da ay ba'da imda'i 'aqdihi ala Sauda. Və beytdə keçən ki, sonra bundan sonra yəni Sauda ilə nikah bağladıqdan sonra Aqd ibnəti Siddiqi fi Şəvval. Siddiqin qızı ilə Şəvval ayında əqd bağladı, nikah bağladı. Ey Aişətü bintu Əbi Bəkrin Siddiq radiyallahu anhə və an əbihə və an səhabəti əcməin. İbnətü Siddiq deyəndə, yəni Siddiqin qızı, yəni Əbu Bəkr Siddiqin qızı Ayşə, Allah onlardan da, bütün sahabələrdən də razı olsun. Və qad təzəvvəcəhə sallallahu aleyhi və səlləmə fi Şəvvalin qabləl hicrə. Və Peyğəmbər sallallahu aleyhi və səlləm Ayşə ilə hicrətdən əvvəl Şəvval ayında evlənib. Qeylə bi sənətəyini və qeylə bi sələti sənəvət. Deyilir ki, bəzilə deyir ki, 2 il, bəzilə də deyir ki, 3 il əvvəl, yəni hicrətdən əvvəl. Və hiyə bintu siddisinin və Peyğəmbər sallallahu aleyhi və səlləm onunla evlənəndə onun 6 yaşı var idi. Və bənə bihə aleyhissalatu və səlamu bilmədinəti əvvələn məqdəmihi aleyhissalatu və səlam və hiyə bintu tis'i sənəvat. Lakin yəni ər-arvad münasibəti nə isə, cinsi münasibət isə Peyğəmbər sallallahu aleyhi və səlləm onunla onun 9 yaşı olanda daxil olur. Bu da Mədinəyə ilk gəlişində, yəni hicrəti eləyən kimi ilk vaxtında, hicrətin ilk vaxtlarında artıq Ayşə radiyallahu anhə ilə əlaqəsinə başlayır. Yəni 6 yaşında isə yəni nikah bağlayır. Və sonra Valəhə radiyallahu anhə xəsais, Ayşə Allah ondan razı olsun anamızın, xüsusiyyətləri var. Minhə ənnəhə həbbu əzvacin nəbiyyi sallallahu aleyhi və səlləmə iləyh. Onlardan birinci xüsusiyyət odur ki, o, Peyğəmbər sallallahu aleyhi və səlləmin ən sevimli zövcəsi idi. Və minhə ənnəhu ləm yətəzəvvac bikran qeyrəhə. İkinci xüsusiyyəti odur ki, Peyğəmbər sallallahu aleyhi və səlləm ondan başqa Bakirə qızla evlənməmişdi. Yəni, Peyğəmbər sallallahu aleyhi və səlləmin Ayşədən başqa bütün zövcələri Peyğəmbər sallallahu aleyhi və səlləm onlarla evləndiyi vaxt qız deyildilər. Və minhə ənəl vahyə kənə yənzülü ələn nəbiyyi sallallahu aleyhi və səlləmə və huvə məəhə fi lihəfihə. Və Ayşənin xüsusiyyətlərindən biri də odur ki, Peyğəmbər sallallahu aleyhi və səlləmə Ayşənin paltarı onda olduqda, yəni Peyğəmbər sallallahu aleyhi və səlləm Ayşənin paltarında olduqda onun üzərinə Allahdan vəhiy enmişdi. Və burada paltarında olanda başqa bir şey başa düşülməsin ki, qadının paltarı, kişinin paltarı. Çünki
Lihəf və ya başqa bir hədisdə gəlir səub. Yəni, o vaxtı bilirsiniz ki, paltar indi deyilən kimi olmayıb. Bütün paltarlar, yəni, ayrı olmayıb. Qadının ayrı, kişinin ayrı. Bir parçadan ibarət olan paltarlar olub ki, onu kişi özünə bağlasaydı, kişi paltarı olardı. Qadın özünə bağlasaydı, yəni onunla örtünsəydi, başına atsaydı, üstünə atsaydı, qadın paltarı olurdu. Ona görə də burada məna zehninizdə qarışmasın. Və hədisdə gəlir ki, Peyğəmbər sallallahu əleyhi və səlləm Ummu Sələməyə deyir ki, Allah ondan razı olsun, məni Ayşə barədə mənə əziyyət verməyin və yəni mənə yalnız onun paltarında olanda vəhi enib, yəni sizin paltarlarınızda olanda vəhi enməyib. Və bu da Ayşənin xüsusiyyətidir ki, Peyğəmbər sallallahu əleyhi və səlləm məhz onun paltarında olanda ona Allah tərəfindən vəhi nazil olub. Sonra növbəti xüsusiyyət. Və minhə ənnə bəraətəhə minəl ifqilləzi rumiyyət bih. Nəzələ bihi vahyun minəllahi yütlə fi kitabihi subhanəhu və tə'alə. Digər xüsusiyyəti də odur ki, ifq hadisəsi, yəni ona atılan böhtandan sonra Allah subhanəhu və tə'alə öz kitabında ayə nazil eləyir və Ayşəni Nur surəsində təmizə çıxardır. Və bu da onun xüsusiyyətlərindəndir ki, onu barədə Allah Taala onun təmizliyi barədə xüsusi ayələr nazil eləyir. Və minhə ənnəhə əfqahu nisaihi aleyhissalatu vəssalam bəl əfqahu nisail ummə radiyallahu anhə. Və başqa bir xüsusiyyəti də odur ki, Ayşə radiyallahu anhə Peyğəmbər sallallahu aleyhi və səlləmin zövcələri arasında ən fəqihi idi. Yəni, dini ən yaxşı biləni idi. Və nəinki onun zövcələri arasında, hətta ümmətin qadınları arasında ən fəqih qadın idi. Və minhə ənnən nəbiyyə sallallahu aleyhi və səlləmə tuvfiyə fi beytihə beynə səhrihə və nəhrihə radiyallahu anhə və ən zəvcəti nəbiyyə sallallahu aleyhi və səlləmə əcməyin. Və növbəti xüsusiyyəti, sonuncu xüsusiyyəti də odur ki, Peyğəmbər sallallahu aleyhi və səlləm məhz onun evində onun sinəsi ilə boğazı arasında olduqda olanda vəfat eləmişdi. Allah ondan da Peyğəmbər sallallahu aleyhi və səlləmin bütün zövcələrindən də razı olsun. Və burada keçən nəhr sözü mənası ərəb kitablarında, mucəmlərdə əhəl-əs-sadr, yəni sinənin üst hissəsi, yəni boğazın başlanıcı belə deyək. Və keçən dəfə dərsdə, keçən dəfəki dərsdə hansında ki, şeyx deyirdi ki, Raddallahu keydəhum fi nuhurihim. Səhv eləməsə belə deyirdi. Orada nuhur sözü məhz bu sözdür. İndi onu tapa bilmədim, ancaq yadıma düşdü ki, orada sanki tərcümədə səhv yəni olmuşdu. Qarınlarına, yəni onların hilələrini qarınlarına qaytardı deyəsən demişdim. Yoxsa qarın yox, başqa söz. Ancaq bu nəhr sözünün, nuhur sözünün mənası məhz sinənin üst hissəsi, yəni boğaz deməkdir. Və keçən dəfəki dərsdə, yəni səhv eləmirəmsə, orada belə bir xata hasil olmuşdu. Və ondan başqa da yadıma düşmüşkən də deyim, tələbələrdən birinin sualı idi. Keçən dəfəki dərsdə İbn Hişəmin Sira kitabında gətirdiyi hədis, hansı ki orada dua var ki, Peyğəmbər sallallahu aleyhi və səlləmdən rivayət olunur ki, o belə deyib ki, əşqu iləykə zəifə quvvəti. Allahümə iləykə əşqu zəifə quvvəti və qilləti hiləti. Bu hədis və mən orada demişdim ki, bu uzun bir duadır, bunu əzbərləmək məsləhətdir. Və tələbələrdən biri dedi ki, mən axtardım, gördüm ki, hədis zəifdir və mən də doğrudan da baxdım, gördüm hədis doğrudan da zəifdir. Lakin bu hədis, yəni zəifliyi çox da yəni güclü olmadığına görə
yəni uydurma və s. olmadığına görə və yəni mövzusuna görə, yəni salih əməllər mövzusunda, dua, zikir, yəni bu mövzularda alimlər biraz yumşaq yanaşmışdılar zəif hədislərə. Yəni hədis çox da zəif olmazsa və mövzusu da hansısa bir əqidəvi məsələ ilə və ya hansısa bir şəri hökmlə bağlı olmazsa, salih əməllər barədə, dua və s. barədə olarsa, alimlər belə hədislərə, yəni rivayət eləməyə biraz yumşaq yanaşmışdılar və belə bunları rivayət eləyib, bunlara yəni əməl rivayət eləyiblər və bunlara əməl etməyə, yəni dediyim kimi yumşaq yanaşıblar. Və ona görə də bu hədisi görürsüz ki, İbn Teymiyyə də, İbn Qeyyim də öz kitablarında gətirirlər, bu duanı dualar içində gətirirlər. Və bu da bir daha mənim bayaq dediyimin təsdiqidir. Ən yaxşısını, ən düzünü isə Allah Subhanahu və Taala bilir. Ondan sonra keçək növbəti beytə. Daha doğrusu bayaqki beytin ikinci yarısı və növbəti beyt. Müəllif deyir ki: "Və bədə 50 və amin təli usriya bihi və salavatu furidat 5-ən bi 50 kəma qad hufizat." Deyir ki, 50 il və növbəti il keçəndən sonra onunla isra olunur. Yəni isra hadisəsi belə deyib baş verir və namazlar fərz olunur. 5 namaz, lakin 50 kimi. Necə ki bu belə hifz olunmuşdur. Yəni yenə deyirəm ki, bu beytlərin belə tərcüməsi sırf yəni sözlərin tərcüməsi baxımından, beytin tərcüməsi baxımından deyirəm, yoxsa ki bundan heç nə başa düşülmür. O, çünki bunu izahı şeyxin şərhində gəlir. ذكر في هذا الشطر والبيت الذي بعده الإسراء والمعراج بنبينا صلوات الله وسلامه عليه. Və Şeyx Abdurazzaq deyir ki, bu yəni yuxarıdakı beytin ikinci hissəsində və həmçinin növbəti beytdə müəllif Peyğəmbər sallallahu əleyhi və səlləmin İsra və Meyrac hadisəsini zikr eləyir. İsra yəni Məkkədən Beytül Məqdisə, Qüdsə aparılması, Meyrac isə oradan 7-ci səmaya qaldırılması deməkdir. Və bədə 50 və amin təli, ey bədə 51 və 50 amin. Yəni, beytdə keçən ki, 50 ildən və növbəti ildən sonra, yəni 51 ildən sonra. Qal ibnül Cəuzi, fələmmə ətət ləhu 51 sənətən və 9 əşhurin usriyə bih. İbnül Cəuzi deyir ki, Peyğəmbər sallallahu aleyhi və səlləmin 51 yaşı və 9 ayı tamam olanda o isra olunur. Yəni Məkkədən Beytül Məqdisə, Qüdsə aparılır. Yəni bu beytin mənası budur. Yəni Peyğəmbər sallallahu aleyhi və səlləmin 51 yaşında baş verir bu hadisə. Və qavluhu usriya bihi ey min Məkkətə ilə Beytül Məqdis və filleyləti nəfsihə urica bihi ilə mə fəvqəs-səmai səbiə və furidat aleyhi hunəkəs-salavatul xəms. Və sonra da şeyx deyir ki, onunla isra olunur, yəni isra hadisəsi baş verir. Yəni Məkkədən Beytül Məqdisə aparılır və eyni gecədə də, həmən gecədə də o 7-ci səmadan yuxarı qaldırılır və orada 5 namaz fərz olunur. Xamsən bi xamsin, yəni 5 sayı 5-dir, lakin 50 kimidir, yəni 50-yə bərabərdir. Bunun mənası nədir? Xamsən ey bil fe'li, bi xamsinə ey bil əcri. Yəni fe'l olaraq 5-dir, yəni 5 dəfə namaz qılırıq, lakin əcr olaraq, savab olaraq 50 namazın savabını qazanırıq. Kəmə qad hüfizat, ey bi zəlikə sünnətü səhihətü an Rasulillahi, an Rasulillahi, salavatullahi və sələmü aleyh. Yəni, necə ki, belə hifz olunub, yəni, Peyğəmbər sallallahu aleyhi və səlləmdən səhih sünnədə belə öyrənilib, belə hifz olunub. Və burada
Təbii ki, bizim dərslər müxtəsər olduğuna görə və bu şərh də müxtəsər olduğuna görə, ona görə biz, yəni mən uzatmaq istəmirəm Meraj barədə olan hədisləri və s. O, inşallah, əgər Allah Taalanın izni olarsa, növbəti kitablarda, növbəti dərslərdə geniş şəkildə götürmək olar. Ancaq bu dəfəki dərslər bilirsiniz ki, məqsəd burada sırf yəni ibtidai dərəcədə, ibtidai səviyyədə siradan biliklər əldə eləməkdir. Qal Əl-Həfid ibn-i Kəthir, rahiməhullah, və usriyə bi Rasulilləhi sallallahu aleyhi və səlləmə bi cəsədihi alə sahihi min qavləyi sahabəti vəl-üləmə. Və İbn Kəsir deyir ki, Allah ona rəhmət eləsin, Peyğəmbər sallallahu aleyhi və səlləmin isrası, yəni Məkkədən Beytülməqdisə aparılması, səhabələrin və alimlərin iki sözündən səhih olan sözə görə, rəyə görə məhz bədəni ilə baş verib. Yəni Peyğəmbər sallallahu aleyhi və səlləm doğrudan da bədəni ilə aparılıb. Bunu yuxuda görməyib və ya yalnız ruhu ilə bu hadisə baş verməyib. Həm ruhu ilə, həm də cəsədi ilə ora aparılıb. Minəl Məscidül Haram ilə Beytül Məqdis. Məscidül Haramdan Kəbədəki məsciddən Beytül Məqdisə, Qudsdə olan məscidə. Rakibənil Buraq, Rakibənil Buraqa fi suhbəti Cibrilə əleyhissəlam, fənəzələ thəmmə və əmmə bil ənbiyə ibi Beytül Məqdisi fəsallə bihim. Və bu necə baş verib, necə aparılıb Beytül Məqdisə? Buraq adlı heyvana minərək. Və Buraq da bilirsiniz ki, hədislərdə gəlib, Peyğəmbər s.ə.v. deyir ki, o heyvandı, ağrəydədir, uzun qulaqdan böyük, qatırdan aşağı, qatırdan kiçik. Yəni, onların cinsinə oxşayan bir heyvandı, mini heyvanıdır. Və Peyğəmbər sallallahu aleyhi ve sellem bu heyvanın, Buraqın üzərində isra olunub və Cəbrail əleyhissalamla bir yerdə, o da onunla olub. Və orada düşüb, yəni Beytül Məqdisdə enib və orada Peyğəmbərlərə namaz qıldırıb, imamlıq eləyib. Bu barədə hədislər yəqin ki, eşitmişsiniz. Thumma urija bihi tilka al-laylata min hunaka ila as-sama'i ad-dunya, thumma lillati taliha, thumma ath-thalitha, thumma ila allati taliha, thumma al-khamisa, thumma allati taliha, thumma as-sabi'a. Və deyir ki, sonra da həmən gecə oradan, yəni Qüdsdən aşağı səmaya qaldırılıb, qalxıb, sonra ondan sonrakinə, sonra üçüncüyə, sonra ondan sonrakinə, sonra beşinciyə, sonra ondan sonrakinə, sonra da yeddinciyə. Yəni, yeddi səmaya qalxıb, sallallahu aleyhi səlləm. Vara əl-ənbiyə ələ mənəzilihim və peyğəmbərləri də öz yerlərində, hərən öz yerində peyğəmbərləri görüb. Yəni, hər səmada hansısa bir peyğəmbərlə üzləşib, onlarla rastlaşıb, danışıb. Thumma urija bihi ila sidratil muntaha. Sonra isə sidratul muntahaya qaldırılıb və sidratul muntahada bilirsiniz ki, Qurani Kərimdə zikr olunub. Bu sidr ağacıdır və rivayətlərdə, hədislərdə gəlir ki, bəzilərində gəlir ki, 7-ci göydədir, səmadadır. Bəzilərində gəlir ki, 6-cı səmada. Ona görə bəzi alimlər bu iki hədisin arasında cəm eləyiblər. Necə ki, İbn Həcər deyir ki, həmən sidr ağacının, sidratül müntəhənin kökü 6-cı səmadadır, budaqları isə, üstü isə 7-ci səmadadır. Və vəra əində hə Cibrilə ələ surət illəti xaləqəhullahu əleyhə və fəradallahu əleyhə salavati tilkən leylə. Və deyir ki, Sidratul Muntəhənin yanında Peyğəmbər sallallahu aleyhi və səlləm Cibrili, Cəbrayılı Allahın onu yaratdığı surətdə görür. Yəni, öz əsl surətində, simasında görür. Və Allah Taala da namazları həmən gecə orada ona fərz eləyir. Sonra keçirik növbəti beytə, 37-ci beytə. وَالْبَيْعَةُ الْعُولَى مَعَ اثْنَيْ عَشَرَ مِنْ أَهْلِ طَيْبَةِ كَمَا قَدْ ذُكِرَ. Deyir ki, və birinci beyət 12 kəslə olur
Mədinə əhlindən, Tayibə əhlindən olan, necə ki bu belə zikr olunub. Vəl-bey'atul ula, birinci beyət, ey bey'atul aqabətil ula, yəni birinci aqabə beyəti. Kənət mə əsnəy əşara raculən min əhli Tayibə, ey min əhlil mədinətin nəbəviyyə. Və bu 12 kişi ilə olub, yəni həmən beyyətdə 12 nəfər Tayibə əhlindən, yəni Mədinə əhlindən 12 nəfər iştirak eləyib Peyğəmbər sallallahu əleyhi və səlləmə beyyət gətiriblər. Bu beyyətin adı nədir? Birinci Aqabə beyyəti. Və bu Aqabədə Minada olan, Məkkədə Minada olan bir yerin adıdır. Və bilirsiniz ki, həc barədə məlumatı olan bilir ki, bayram günü və həmçinin bayramdan sonraki 3 gün ərzində cəmarata daş atılır. Həcilər cəmaratlara daş atırlar və o cəmaratlar da 3 dənədir. Onlardan da ən, yəni böyük deyilən cəmarat Əl-Cəmratul Kubra, ona həmçinin də deyilir ki, Aqabə cəmaratı və ora yaxın olan bir yerdir. Bu beyyət baş verən yer həmən o yəni cəmarata yaxın olan bir yerdir. Yəni Minada yerləşən bir yerin adıdır. Həmən yerdə 12 nəfər Mədinə əhli Peyğəmbər sallallahu əleyhi və səlləmə beyyət gətirmişdir və bu barədə qabaqda gələcək. Kəmə qadzukra, necə ki bu belə zikr olunub, fil kutubil məniyyəti bisiratin nəbiyyi sallallahu əleyhi və səlləm. Yəni Peyğəmbər sallallahu əleyhi və səlləm sirası barədə olan kitablarda bu belə zikr olunub. Qal ibn İshaqa, fələmə aradallahu əzzə və cəllə izhara dinihi və iğzəzə nəbiyyihi sallallahu əleyhi və səlləm və incəzə məvidihi ləh, xaraca Rasulullah sallallahu əleyhi və səlləmə fil məvsimi ləzi ləqiyəhu fihin nəfara minəl ənsar. Fəarada nəfsəhu alə qabailil arabi kəmə kənə yasna'u fi kulli məvsim. Deyir ki, İbn İshaq deyir ki, Allah Azze və Cəllə öz dinini izhar etmək istəyəndə və öz Peyğəmbərini izzətləndirmək istədikdə, həmçinin ona verdiyi vədi yerinə yetirmək istədikdə, Peyğəmbər sallallahu əleyhi və səlləm və burada bir hadisəni birinci işarə eləyir ki, Peyğəmbər sallallahu əleyhi və səlləm bilirsiniz ki, mövsümlərdə, yəni insanların toplaşdığı vaxtlar, toplaşdığı yerlər, ərəb qəbilələrinin gəldiyi vaxtlar nəyinərdi? Çıxardı, onlarla danışardı, özünü onlara ərz eləyərdi, İslam dinini onlara ərz eləyərdi ki, onları İslama dəvət eləsin. Xüsusən həc mövsümündə o vaxt ərəb qəbilələri hamı Məkkəyə gələrdilər və Peyğəmbər sallallahu əleyhi və səlləm bu fürsətlərdən istifadə eləyərdi. Və onların birində də Peyğəmbər sallallahu əleyhi və səlləm Ənsardan olan, yəni o vaxt Ənsar adlanmırdılar onlar, yəni Mədinə əhlindən olan bir neçə nəfəri, yəni nəfər deyəndə ərəblər 3-dən 9-a can olan ədədi nəzərdə tutur və bəzi kitablarda gəlir ki, onların sayı 6 idi. Yəni 6 nəfər Mədinə əhlindən görür, Məkkəyə gəlmişdilər və onlara özünü ərz eləyir və onlar yəni onu qəbul eləyirlər. Onlar onu qəbul eləyirlər və davamında da deyir ki, Fəbeynəmə huvə indəl əqabəti ləqiyə rahdan minəl xazraci aradallahu bihim xeyra və ənəhum əcəbu Rasuləllahi sallallahu aleyhi və səlləmə fīmə dəəhum ləhu və əmənu bih thumman sarafu raciinə ilə qovmihim. Bu 6 nəfəri görür, bunlar da hamısı xəzrəc qəbiləsindən olur. Bilirsiniz ki, Mədinədə 2 qəbilə var idi ərəblərdən. Biri Xazrac qəbiləsi, o birisi də Aus qəbiləsi. Xazracdan olan bu bir neçə nəfərlə rastlaşır. Birinci, onlara özünü ərz eləyir, İslamı ərz eləyir və onlar da nə edirlər? Allah da onlara xeyir istəyir və onlar iman gətirirlər, İslamı qəbul eləyirlər. Aydındır. Sonra isə nə edirlər? Sonra qayıdırlar öz qövmlərinə. Öz qömlərinə qayıdılar, yəni onları İslama dəvət edirlər. Peyğəmbər sallallahu əleyhi və səlləm barədə onlara xəbər verirlər. Sonra qala fələmmə qadimul mədinətə
ilə qavmihim zəkəru ləhum Rasuləllahi sallallahu aleyhi və səlləm və dəavuhum iləl-İsləm həttə fəşə fihim. Deyir ki, sonra İbn İshaq yenə də sözünə davam edir, deyir ki, və onlar həmən o insanlar Mədinəyə qayıtdıqda onlara Mədinə əhlinə Peyğəmbər sallallahu aleyhi və səlləm barədə xəbər verirlər və onları İslama çağırırlar. O vaxta qədər ki, İslam onların arasında yayılır. Fələm təbqadarun min duril ənsari illə və fihə dikrun min Rasulillahi sallallahu aleyhi və səlləm və ənsarların evində, Mədinə əhlinin evində elə ev qalmır ki, orada Peyğəmbər sallallahu aleyhi və səlləmin zikri olmasın, ondan danışılmasın. Hətta inkənəl العام المقبل واصل موسم من الأنصار 12 رجلا فلقوه بالعقبة وهي العقبة الأولى فبايعوا رسول الله صلى الله عليه وسلم على بيعة النساء وذلك قبل أن تفترض عليهم الحرب و bundan sonra gələn il olanda artıq gələn həcc mövsümü olanda ənsarlardan Mədinə əhlindən 12 kişi Məkkəyə yollanırlar və Peyğəmbər sallallahu aleyhi və səlləmi Aqaba deyilən, bayaq dediyim yerdə Peyğəmbər sallallahu aleyhi və səlləmdən görüşürlər və ona beyyət gətirirlər. Ələ beyyətin isə, indi bu barədə gələcək, yəni qadınların beyyəti kimi beyyət gətirirlər və bu da yəni cihadın vacib olmağından əvvəl baş verir. Burada qadınların beyyəti nədir? İndi o barədə gələcək. Və yəni bi qavlihi alə bey'atin nisə ey bay'uhu aləlləzi bay'a aleyhin nisə fi suratil mümtəhinə. Yəni Mümtəhinə surəsində, Quran-ı Kərimdə Mümtəhinə surəsində qadınların Peyğəmbər sallallahu aleyhi və səlləmə gətirdiyi beyyət zikr olunub. Və o beyyət kimi bir beyyət gətirirlər. Yəni, bu cihaddan əvvəl baş verir. Yəni, bu beyyətdə həmən Mədinə əhlindən olan 12 kişi Peyğəmbər sallallahu aleyhi və səlləmə beyyət gətirir və bu cihaddan əvvəl olduğuna görə orada vuruşmaq barədə beyyət olmur. Orada məhz surədə keçən kimi beyyət olur və bu barədə də hədis var. Fəfi sahihəyni ən übədət əbni Samit radiyallahu anhu ənəhu qal. Və Buxari və Müslimin səhihində Ubadə bin Samitdən rəvayət olunan hədisdə o belə buyurur. İnni minən nüqabə illəzinə bəyəu Rasuləllahi sallallahu aleyhi və səlləm. Mən, Ubadə bin Samit deyir ki, mən Peyğəmbər sallallahu aleyhi və səlləmə beyyət edən nəqiblərdən, nəqib, yəni nüqabə, nəqib sözünün cəmidir. Nəqib də bir qövümdə, bir qəbilədə, yəni, başçı kimi, hörmətli, şərəfli bir insan kimi tərcümə olunur. Onlardan deyir, biri idim. Yəni, həmən beyyətdə, beyyət gətirənlərdən biri idim. Və qalə, bəyənəhu alə ən lə nüşrikə billəhi şeyə. Və sonra da başlayır, nəyə beyyət gətiriblərsə onu sadalamağa. Deyir ki, biz Peyğəmbərə, sallallahu aleyhi və səlləm, beyyət etdik ki, Allaha heç nəyi şərik qoşmayacaq. Bu oldu birincisi. Sonra, və lə nəsriq, oğurlamayacaq. Və lə nəzni, zina eləməyəcək. Və lə nəqtulən nəfsəlləti harramallahu illə bilhaq. Haqqı olandan başqa Allahın haram etdiyi bir nəfsə, bir cana qıymayacaq, yəni onu öldürməyəcək. Yəni ki, nahaq yerə heç kimi öldürməyəcək. Və lə nəntəhib və oğurluq eləməyəcək, yəni başqasının malını haqsız olaraq, yəni güclə almayacaq əlindən. Və lə nəsi və asilik eləməyəcək, yəni ki, Allaha bu şeylərdə asilik eləməyəcək. Sonra deyir ki, bil cənnəti infəəlnə dəlik. Deyir ki, yəni beyyət etmişik cənnət üçün, əgər bunları eləsək. Yəni, bu bayaq sadaladıqlarımdan, yəni çəkinsək, bunları eləməsək, beyyətimizin üstündə dursaq, onda onun mükafatı cənnətdir. Fəin qaşinə min zəlikə şeyən kənə qadau zəlikə ilallah. Deyir, yox, əgər bu şeylərdən hansınısa düşsək, hansınısa eləsək, onda
bunun hökmü Allaha olacaq, Allahın olacaq. Yəni ki, başqa rəvayətlərdə gəldiyi kimi, Allah Taala istəyərsə bağışlayar, istəyərsə əzab verər. Aydındır. Yəni, bu hədisdə o 12 nəfərin nəyə beyət eləmişdilər? O, burada zikr olunur. Və bu da eyni qadınların etdiyi beyət kimidir Mümtəhinə surəsində. Sonra keçir növbəti beytə 38-ciyə deyir ki, وَبَعْدَ ثِنْتَيْنِ وَخَمْسِينَ اَتَى سَبْعُونَ فِي الْمَوْسِمِ هَذَا سَبَتَى Sonra 39-cu da deyir, مِنْ طَيْبَةٍ فَبَايَعُ ثُمَّ هَجَرْ مَكَّةَ يَوْمَ اثْنَيْنِ مِنْ شَهْرِ سَفَرْ Deyir ki, 52-dən sonra mövsüm vaxtı 70 nəfər gəlir və bu sabitdir Taybədən və beyyət eləyirlər. Sonra isə həftənin birinci günü Məkkədən hicrət eləyir, Məkkədən gedir və bu səfər ayında baş verir. Sonra şərhə keçirik. Və bədə sinteynə və xəmsinə 52-dən sonra sənətən min məulidin nəbiyyi salavatullahi və sələm aleyh. Yəni, Peyğəmbər sallallahu aleyhi və sələmin doğulmasından 52 il sonra, 52 il ötəndə. Ətə iləyhi səb'unə raculən fil məusim, ey fi məusimil həcc. Yəni, onun yanına 70 kişi, 70 nəfər gəlir mövsümdə, yəni həcc mövsümündə. Həzə səbətə, ey fil əhədisi sahihə. Bu sabit olub, yəni səhih hədislərdə. Və kənə qudumuhum min taybətin fəbəyəu. Və onların gəlişi də hardan idi? Taybədən. Taybə Mədnənin adlarından biridir. Və Peyğəmbər sallallahu aleyhi və səlləmə onlar beyət elədilər. Fəbəyəun nəbiyyə aleyhissalatu və səlləm beyətəl əqabəti səniyə. Və bu da Peyğəmbər sallallahu aleyhi və səlləmə onların ikinci beyətləri idi. Və bunun da adı nədir? İkinci Aqabə beyyətidir. Demək, birinci beyyət 12 nəfərin beyyəti idi, Mədnə əhlindən 12 nəfərin. Sonra bir il sonra isə yenə də həcc mövsümündə artıq neçə nəfər gəlir? 70 nəfər gəlir və Peyğəmbər sallallahu aleyhi və səlləmə beyyət eləyirlər. Sonra isə hicrət barədə danışır. Thumma həcər, sonra tərk etdi, hicrət etdi, eyin nəbiyyü aleyhissalatu vəsələm, yəni Peyğəmbər sallallahu aleyhi və səlləm, Məkkədə yəvmə sneyni min şəhri safar, Məkkədən və bu səfər ayında birinci gün baş verdi. Həzə qavl və qeylə fi şəhri rabiyin il-əvval. Bu, bəzi alimlərin qövlüdür ki, hicrət, Peyğəmbər sallallahu aleyhi və səlləmin Məkkədən Mədinəyə olan hicrəti, Səfər ayında baş verib. Və başqa alimlər isə deyirlər ki, bu, Rabi-əvvəl ayında baş verib. Aydındır. Qal İbn-i Kəsirin fil bidayəti və nihayə. İbn-i Kəsir, Allah ona rəhmət eləsin, Əl-Bidayə və Nihayə kitabında deyir ki, Və qəd kənət hicrətuhu aleyhissalatu vəssəlam fi şəhri Rabi-nil əvvəli sənətə 13 min bi'sətihi aleyhissalatu vəssəlam. Və dəlik min yevmil isneyn. Deyir ki, Peyğəmbər sallallahu aleyhi və səlləmin hicrəti Rabi-əvvəl ayında onun Peyğəmbər göndərilməsinin 3-cü ilində baş vermişdi. Və bu da həftənin 1-ci günü baş vermişdi. Kəmə rəvahu l-imamu Əhməd ən ibn Əbbəsin ənəhu qal Vulidə nəbiyyukum yəvməl isneyni və xaracə min Məkkətə yəvməl isneyni və nubbiə yəvməl isneyni və dəxələl Mədinətə yəvməl isneyni və tuvuffiə yəvməl isneyni. Necə ki, İmam Əhməd İbn Abbasdan rəvayət eləyir ki, o belə demişdi. Sizin Peyğəmbəriniz birinci gün anadan olub, Məkkədən birinci gün çıxıb, ona Peyğəmbərliyi birinci gün verilib, Mədinəyə birinci gün daxil olub, və birinci gündə dünyasını dəyişib. Sonra keçirik 40-cı beytə, 40-da 41-ə. Fəcəə təybətə rıdə yəqinə iz kəmmələ səlâthə vəl xəmsinə fi yəvmil isneyni və dəmə fiyhə əşrə sinina kummələn nəhkiyhə.
müəllif deyir ki, və o rida, yəni razı, o razı, belə deyək, Taybəyə gəldi və bu yəqindir, yəni bu şübhəsizdir. O zaman ki, 53-ü tamamladı, yəni 53 yaşı tamam olanda və bu birinci gün baş verdi və orada kamil tam 10 il qaldı. Biz bunu belə hekayə edirik, danışırıq. Fəcəə Taybə Taybəyə gəldi, eyl mədinətəl nəbəviyyə mühəcəruhu, yəni Peyğəmbər şəhərinə, Mədinəyə, onun hicrət etdiyi yerə. Taybə Mədinə deməkdir. Ər-rida, orada deyən ki, razı, eyl nəbi sallallahu aleyhi və səlləm, əl-məusufu bi kəməli rida billəhi və anilləhi subhanəhu və tealə, Yəqinən, ey ənnə həzə əmrun səbitun və mütəyəqqin, mütəyəqqan. Deyir ki, rida, burada şeirdə Peyğəmbər sallallahu aleyhi və səlləmə rida olaraq vəsf eləyir, yəni Allah subhanə və tealədən razı, razı qulu və yəqinən, yəni bu iş yəqindir, bu işdə heç bir şək, şübhə yoxdur, sabitdir. İz kəmmələ sələsə vəl xəmsinə 53 tamamladıqda eymin ümrihi, yəni ömründə, yəni 53 yaşı tamamlanandan sonra. Salavatullahi və sələmu aleyh. Fi yəvmil isneyn birinci gündə eykənə duxuluhul mədinətə fi yəvmil isneyn. Yəni Mədinəyə girişi birinci gün baş vermişdi. Qaləl həkim təvatərat. Əl-əxbaru ənə xurucəhu kənə yəvməl isneyni və duxuləhu l-mədinətə kənə yəvməl isneyni. Həkim deyir ki, rivayət eləyir ki, xəbərlər mütəvatirdir, yəni bir çox xəbərlər var ki, Peyğəmbər s.ə.v-in Məkkədən çıxmağı da, Mədinəyə girməyi də birinci gündə baş vermişdi. Və dəmə fihə əşrə sininə, orada 10 il qaldı, İlə ən tuhufiyyə aleyhissalatü vəsələm. O vaxta qədər ki, dünyasını dəyişdi. Kummələ ey kəmilət. Kumməl sözü, yəni kamil tam deməkdir. Yəni tam 10 il Mədinədə qaldı. Nəhkihə binə ən ələmə varada fir rivayət. Biz bunu hekayə eləyirik, danışırıq. Çünki bu rivayətlərdə belə varid olub. Fəən ibn Əbbəsin radiyallahu anhümə ənəhu qal. بعث رسول الله صلى الله عليه وسلم لأربعين سنة فمكث بمكة ثلاث عشرة سنة يوحى إليه ثم أمر بالهجرة فهاجر عشر سنين ومات وهو ابن ثلاث وستين ابن عباس الله ناندا تسناندا رازوسون بلا دمشتي Peygamber sallallahu aleyhi ve sellem 40 yaşında gönderilmişti ve Mekke'de 13 il qalmışdı və ona vəhi nazil olurdu. Sonra isə hicrət eləməyə əmr olunmuşdu və 10 il ərzində də hicrətdə olmuşdu. Yəni, Mədinədə hicrət etdiyi yerdə 10 il qalmışdı və 63 yaşında da vəfat etmişdi. Və bununla bugünkü dərsdə qutaram. Allahdan istəyirəm ki, Allah da ala bizi faydalanlardan eləsin. Vallahu ələm və sallallahu və səlləm aleyhinə minə Muhammed.